Gülxanım, səni axtarıramdan yola salındı mı? Mən sənin əlindən tutduqca, sən elə bildin ki, bu belə davam edəcəkmi? Bugünə kimi Gülxanıma dəstək olan Xoşqədəm Hidayət qızı niyə onu müdafiə etməkdən imtina etdi? Onu gördüyüm an doğmam olsa belə üstündən belə xət çəkdim. Ruhiyə uşaqları ilə üz-üzə gəldi mi? Nələr baş verdi Ağcabədidə, təbii ki, bunu biləcəksiniz. Şok! Bugün səni axtarıram da.